Masallıda silsili uğurluqlar törətməkdə təqsirləndirilən şəxslər zərərsizləşdirilib. Rayon sakini Kamran Hüseynov, Musa Küçəkənd sakini Əlvan Heydərovun evindən 3200 rubl və 220 manat, Türkiyəbə kənd sakini Vüqar Hacıyevin evindən 1850 manat uğurlayıb. Daha sonra tanışı Fariq İbrahimovla birgə Mollaoba kənd sakini Seyfəl Baxşəliyevin evindən 350 dollar, 150 manat pul və qızıl ziynət əşyalar aparıblar. Hər iki şəxs saxlanılıb, araşdırmalarla onların digər cinayət əməlləri də çıxıb. Kamran Hüseynovun üzərindən 2940 qram narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. Faktla bağlı cinayət işi